Belarus prezidenti Aleksandr Lukaşenko ölkədə koronavirusa yolxanların sayında artma olsa da karantin tətbiq etməyəcəyini deyib. Xəbər qlobal məlumat verir ki, kənd təsərrüfatı sektorundakı problemlərin ən qısa zamanda həll olunacağını vurğulayan Lukaşenko şüfrəyə niştdə bilməsiniz. Yemək çox ciddi məsələdir. Buna görə də məhsul becərilməsinin ən qısa müddətdə başa çatdırılmasını istəyirəm deyib, COVID-19 ilə mübarizə tədbirlərinin prosesə və mövcud imkanlara uyğun aparıldığını vurğulayan Lukaşenko ölkədə karantin elan edilməsinin ən sadə məsələ olduğunu qeyd edib. Ölkədə karantin elan edilməsi ən primitiv usuldur. Bunu bir günə həll edə bilərik. Kəs nə yeyəcəyik. Qeyd edək ki, Belarusda 861 nəfər koronavirusa yoluxub, 13 nəfər bu xəstəlikdən ölüb.